Çox gözəl airfryimiz dostlar. Airfryini test edirik, baxın. Ət düzmüşük. Fərqlidir. Airfry digər airfrylərdən fərqlidir. Alt spirala baxın, üst spirala baxın. Gücü 2200 wattdır. O biri airfrylərdə biraz gec bişirmə olur. Bunda daha tez olur. Modla dəyişirik, baxın. Rejimləri görürsüz. Ekranı genişdir. Seçdik. Toyuq rejimini özü seçdi. Bax, burada dərəcəni azalda bilərik. Burada vaxtı, məsəl üçün əti seçdik. Əti seçdik, görürsünüz 180 dərəcə yazır. Zaman ayarımız isə 12 dəqiqə yazır. Niyə 12 dəqiqə yazır? Sual verə bilərsən dostum. Həm alt spiral bişirir, həm üst spiral bişirir. Prosesə başlayırıq. Proses başladı. Bir də özəlliyə bax dostum hələ bura. Bura bir dənə bax. İşığı yanır. İçəridə ətə baxın dostlar. Ət düzülüb. Güc 2200 watt. Gözəl airfry. 8 litr qab. Korpusu metal. 600 spiral. Ancaq Philips də var. Model 600 manatdan başlayır həmin Philips modeli. 280 manata düşdü endirimdə. Kredit var. Mağaza var. Çatdırma var. Bə, bir dənə baxın ətə.